WhatsApp sosial şəbəkəsində Bakıda uşaq oğurluğu ilə məşğul olması iddia edilən qadının fotosu paylaşılıb. İddia olunur ki, paytaxtın İlqar Əliyev adına 96 saylı tam orta məktəbin həyətində təxminən 45-50 yaşlı qadın uşaqlara yaxınlaşaraq onları aldadaraq oğurlamaq istəyib. Bildirilir ki, ərazidə olan valideynlər qadına mani olublar. Qızlar, salam, axşamınız xeyir olsun. Qızlar, bu qadını hamınız paylaşın. Bu qadın bizim məktəbdə, o biri qrupda oğlumun sinifinin valideynləri atıblar, uşaq oğurlayır. Bizim məktəbdə 96 nömrəli məktəbdə 3 dənə kişi oturur maşında, bir də bu ləçər, buna mən başqa söz deyə bilmirəm. Durub, mən özüm rastlaşmışam, bunu görəndə mən elə bunun sifəti, mimikası, bu pis mordası mənə tanış gəldi o dəqiqə. Birinci şəkildə daha aydın düşüb. Uşağı deyir, oğurlayırmış, dünən əməlli başlı 2 dənə qız uşağını dilə tutur, deyir ki, sizə telefon verəcəm. Başqa valideynlər mani olublar, tutublar söhbətə, deyir, belə-belə gəlmişəm. Kim olsa bu inanar ki, bu nəvəsi üçün gəlir, kim üçünsə gəlir də. Hamınız bir nəfər kimi paylaşın bunu, qoyun hamı görsün, qoyun ictimailəşsin, hamı bilsin bu axmağı, tanısınlar hamı. Paylaşın qohumuza, əqrabuza, nə qədər uşaq olanlar var, hamının qoy xəbəri olsun bu axmaqdan. Əfsanə gəlib məktəbdə uşaqlara yaxınlaşıb, deyib ki, gəlin aparım sizi. Uşaqlar deyib, bax, mamamız qoymur. Uşaqlara deyib ki, mən öz uşağımı öldürmüşəm, sizi də öldürəcəm. Belə bir şey deyib, onda o valideynlər gəlib düşüb bunun üstünə. Elə Kənanın sinif yoldaşı maması gəlin sinif olubdur. Düşüblər üstünə bunun. Elə orada ucu qırğın düşüb, ailəm qarşı bir-birinə. Sabunçu rayonunda yerləşən məktəblərin birində uşaq oğurlanması barədə sosial şəbəkələrdə yayılan məlumatlar əsassızdır, təsdiqini tapmayıb. Bunu isə APE Bakı Şəhər Baş Polis İdarəsinin mətbuat xidmətinin rəisi polis mayoru Elşad Hacıyev bildirib. O deyib ki, Bakı Şəhər Baş Polis İdarəsi və Sabunçu rayon Polis İdarəsinin əməkdaşlarının birgə keçirdiyi təxirə salınmaz müvafiq tədbirlər nəticəsində foto şəkilləri yayılan qadın 1965-ci ildə Xızı rayonunda anadan olan Reyhan Səfərova müəyyən olunaraq polis idarəsinə gətirilib. Araşdırmalar nəticəsində məlum olub ki, qadın həmin ərazidə kirayədə yaşayır. Əvvəllər məhkum olunmayıb, sakit həyat tərzi sürür. Sağlamlıq imkanları məhduddur. Diqqətə çatdırırıq ki, həmin məlumatlar tərəfimizdən qəti şəkildə təksib olunur. Polis orqanları ilə heç bir dəqiqləşdirmə aparmadan əsassız yazılıb, iddialar dezinformasiyadır, təxribat xarakteri daşıyır. Sitatın sonu.